Salam, bugün Azərbaycan mətbəxinin ən gözəl yeməklərindən biri olan piti pişirəcəm. Əvvəlcə pitini pişirəcəyim qablara qoyuruq, bir xörək qaşığı duz və dolana qədər su töküb 2 saat qaynamağa qoyuram. Bu proses qabların həm bərkimək üçün, həm də yağdan doymaq üçün. Daha sonra əti doğramağa başlayıram. Əti istədiyiniz qədər qoya bilərsiniz. Normal ölçüdə isə bir qaba 150 qram ət qoyulmalıdır. Artıq 2 saat keçdi. Qabların içindəki suyu kənara tökmüşəm. Mən yağı sevmədiyim üçün quyruğu az tökmüşəm. Yeyə biləcəyiniz qədər quyruq tökə bilərsiniz. Doğradığım ətləri quyruğun üzərinə əlavə edirəm. Və yenidən ocağa pişməyə qoyuram. Biraz qaynayandan sonra isə kəfini yığmağa başlayıram. Ətin kəfini mütləq yığmaq lazımdır ki, içərisində qarışmasın. Saat qaynayandan sonra doğradığım soğanı və bir gün əvvəldən suda saxlayıb qaynatdığım noxudu bura əlavə edirəm. Soğan sevməyənlər soğanı bütöv atıb pişirəndən sonra çıxara bilər. Mən hər qaba bir çay qaşığı soğan, bir xörək qaşığı noxud əlavə edirəm. Daha sonra isə zövqə görə duz və sarı kök əlavə edirəm. Sarı kökün əvəzinə zəfəran da töksəniz daha yaxşı olar. Daha sonra isə hər qaba bir ədəd alça qurusu əlavə edirəm. Artıq piti hazırdır. Hazırlayan hər kəsə nuş olsun deyirəm. Kanalıma abunə olmağı və videomu bəyənməyi unutmayın.